Zahid bəy, məşhur bloger Mehman Hüseynova yenidən cinayət işi açıldı və demək olar ki, bu məsələ bütün ölkənin gündəmini zəbt edib. Hər kəs bu məsələ haqqında danışır və böyük müzakirələr aparılır, amma onu da bildirək ki, artıq bu məsələyə görə hakimiyyəti günahlandıran, etiraz edənlərin sayı da heç də az deyil. Siz necə düşünürsünüz? Bu həqiqətən bir siparişlə olunmuş bir məsələdir və insanların narazılığı da haqlı. Mən düşünürəm ki, mehman məsələsində, ümumiyyətlə, mehmana mənim münasibətim bu məsələnin başqa tərəfidir. Amma bugünkü halda, mehmanın bugünkü düşdüyü vəziyyəti haqsız hesab edirəm və hesab edirəm ki, mən düşünmürəm ki, bu ən üst səviyyədə olan bir məsələdir. Düşünürəm, bu hakimiyyətin içində olan bəzi Azərbaycan dövlətinin əleyhinə işləyən adamlar var ki, bu məsələni bilə-bilə eləyirlər ki, bu məsələ xaricdən Azərbaycana qarşı bu təzyiqlər artsın. Bu mehman məsələsi ona hesablanmış bir məsələdir və bu məsələ təkcə Azərbaycanın gündəmini deyil, artıq dünyanın da bir neçə media qurumlarında bu barədə məlumat gedib mən izləmişəm və bir daha qeyd edirəm ki, mehmanın indiki düşdüyü situasiyada bu məsələdə mehman haqlıdır və ona qarşı olunanları doğru hesab etmirəm. Düşünürəm ki, bunu mən bir daha qeyd edirəm. Mən düşünmürəm ki, bu ən üst səviyyədə həll olunan məsələdir. Çünki mehman elə böyük bir fiqur deyil ki, o üst səviyyədə həll olunsun. Bu sadəcə ölkəni qarışdırmaq istəyən xarici qüvvələrin təsiri ilə hərəkət edən və hakimiyyətdə yerləşən, qeyri-hökumət təşkilatlarında yerləşən, mediada yerləşən, hətta xaricdə olanların da bəzilərinin planlarıdır ki, bunu edirlər. Mən bir dəfə qeyd etdim, bir daha qeyd edirəm ki, ümumiyyətlə Azərbaycanda hər bir insanın hüquq və azadlıqların təmin olunmasının tərəfdarıyam və eynilə də mehmanın da. Və sadəcə məni ağrıdan məsələ odur ki, bu günləri mehmanla bağlı dünyanın bir çox yerində etiraz aksiyaları keçirilir. Və bir daha qeyd edirəm, izləyicilərə də bildirmək istəyirəm ki, bunu başqa tərəflərə çəkməsinlər. Mən nə demək istəyirəm, onu düzgün anlasınlar. Yenə deyirəm, mehmana qarşı olunan haqsızlıqdır, mehman bu məsələdə haqlıdır, mehmanı müdafiə etmək lazımdır. Amma gəlin görək, bu günləri bu etirazı qaldıranlar illərdir artıq Azərbaycan öz torpaqlarında gürov saxlanılan Şahbaz və Dilqəmdən ötürü bunu ediblərmi? Şahbazla Dilqəm bilirsiniz də hansı vəziyyətdədirlər. Niyə bu cəmaat bir dəfə gedib bu etiraz aksiyalarını Şahbazla Dilqəmə görə etmədilər? Yenə deyirəm, bunun mehmana aidiyyəti yoxdur. Sadəcə bunu ürək ağrısı ilə bildirirəm və çox narahatçılığımı bildirirəm. Bu qədər. Belə deyir, Şahbaz Dilqəm məsələsi elədir ki, bir qədər öz iradəmizi rastlıq etməyi həll etmək qismən. Amma mehmanın problemini isə həll edə bilər yalnızdır. Ola bilər. Üzr istəyirəm, səhviniz var. Hər şey öz iradəmizdən asılıdır. Azərbaycan torpaqlarının işğaldan azad olunması da Şahbazla Dilqəmdir. Bu, qardaşım, informasiya savaşıdır. Bugün Azərbaycan dünyada informasiya savaşı aparmalıdır, amma apara bilmir. Bugünləri dövlət, hakimiyyət müxtəlif media qurumlarını maliyyələşdirir, digərlərini pulsuz qoyub zəif vəziyyətə salır, xüsusi olaraq milli fəaliyyət göstərənləri və qaldı ki, deyirsiniz, özümüzdən asılıdır. Niyə? Siz misal üçün Avropada yaşasaydınız, bu günləri mehmandan ötürü gedib bu etiraz aksiyalarını edəndə Şahbazla Dilqəmdən ötürü edə bilməzdiniz? Edə bilərdiniz. Deməli ki, bizdən asılıdır. Əgər dünya ictimaiyyəti də bu məsələnin aktuallığını, qloballığını görüb onların azad olunması istiqamətində konkret addım ata bilərdi. Amma biz etmədik. Bugün Şahbazla Dilqəmdən danışan var, nə hakimiyyət nümayəndələrindən eşitmirəm danışsınlar. Nə müxalifətdən, nə də Avropada yaşayanlardan. Fikirlərinizdən belə aydın oldu ki, bildirmək istəyiriz ki, mehmanın bu vəziyyətindən öz xeyrinə istifadə etmək istəyir. Təbii ki. Artıq Müsavat Partiyası mitingə Bakı Şəhər İcra Hökumətində müraciət etdi, razılıq almadı. İndi də Əli Kərimli bəyanat yayıb və aynı olmaqda miting təşkil etmək istəyirlər. Sizcə, həqiqətən bir yəni Əli Kərimli bu vəziyyətdədir ki, Mehman Hüseynovun düşdüyü durumdan özünə xeyir qazanmaq istəyir? Ümumiyyətlə, mən burada istəmirəm biz şəxslər, fərdlər üzərində danışaq. Azərbaycanda, belə deyək, sərbəst toplaşmaq azadlığı haqqında qanun var. Hər kəs öz sərbəst toplaşa bilər, etirazını bildirə bilər. İndi bunlara niyə icazə verməyiblər, niyə veriblər, mən hakimiyyət nümayəndəsi deyiləm. Onu verin hakimiyyət nümayəndələrinə sualı. Amma mən normal hesab edirəm, hər bir adam çıxar etirazını deyər, sərbəst toplaşar da. Amma bugünkü vəziyyətdə ayıq olmaq lazımdır ki, xüsusi olaraq 2018-ci ilin sonundan və bu ilin əvvəlindən Azərbaycana qarşı xarici güclərin təzyiqləri artmağa başlayıb.